Nümayişi Azərsel təqdim edir. Bugün Vətən Futbol Məktəbinin AFFA və Təhsil Nazirliyi tərəfindən birgə inşa olunmuş yeni idman bazasının açılış mərasimi keçirilib. Tədbirdə AFFA-nın prezidenti, Milli Məclisin deputatı Rövnəq Abdullayev, Təhsil Naziri Misir Mərdanov, Gənclər və İdman Naziri Azad Rəhimov, AFFA İcraiyyə Komitəsinin üzvləri Ələkbər Məmmədov, İskəndər Cavadov, Elmar Qasımov, Mirkamil Rəhimov, Azərbaycan Milli Komandasının baş məşqçisi Bert Fox, AFFA-nın texniki direktoru Bernard Lippert və digər rəsmi şəxslər iştirak ediblər. Tədbiri Təhsil Nazirinin müavini, AFFA İcraiyyə Komitəsinin üzvü Elmar Qasımov açaraq iştirakçıları salamlayıb və yeni idman bazası barədə ətraflı məlumat verib. Baza AFFA-nın maliyyə dəstəyi ilə yaradılmışdır. Buna görə də biz hamımız AFFA rəhbərliyinə minnətdarımızı bildiririk və bildiririk ki, bu məktəbdən Azərbaycanın gələcək futbol ulduzları çıxacaqdır. Azərbaycanı gələcəkdə təmsil edəcək şanlı futbolçularımız bu məktəbin məzunları olacaqdır. Təhsil Naziri Misir Mərdanov çıxışında bildirib ki, son illər Azərbaycanın həyatının bütün sahələrində cənab prezidentin apardığı siyasətin nəticəsində çox ciddi müsbət dəyişikliklər baş verməkdədir. O cümlədən idman bədən tərbiyəsi sahəsində və futbolun inkişafına da ölkəmizdə çox böyük fikir verilir. Mən düşünürəm ki, bugün açılışına toplaşdığımız bu məktəb Azərbaycan futbolunun gələcək inkişafında öz sözünü deyəcəkdir. Fürsətdən istifadə edərək bu bazanın belə şəkilə düşməsində əmək olan bütün insanlara minnətdarlığımı bildirirəm. AFFA-nın rəhbərliyinə təşəkkür edirəm ki, biz silsilə birlikdə tədbirlər keçiririk və gələcəkdə qərara gəlmişik ki, təkcə Bakıda deyil, Azərbaycanın bütün regionlarında belə futbol bazaları yaradılsın. Sonra AFFA-nın prezidenti Rövnəq Abdullayev çıxış edərək, uşaq futbolunun inkişafı ilə bağlı AFFA tərəfindən həyata keçirilən tədbirlər barədə ətraflı məlumat verib. Mən bugün bu bazanın istifadəyə verilməsi münasibətilə sizi təbrik edirəm. Bugün Azərbaycan Respublikası prezidenti Cənab İlham Əliyev tərəfindən qəbul olunmuş 2005-2015-ci il futbolunun inkişafı proqramı çərçivəsində böyük işlər görülür və o proqramın maddələrindən biri uşaq futbolunun inkişafı sahəsində işlər görülür. Respublikamızın şəhərlərində, rayonlarında meydançalar istifadəyə verilir, futbol məktəbləri istifadəyə verilir və bunun nəticəsidir ki, artıq bizim Azərbaycan Futbol Federasiyası əsasında U13 uşaq futbol liqası yaradıb, U14 yaranıb, U15 yaranıb, U17 futbol liqası yaranıb və U16 qızlar arasında liqa yaranıbdır. Və bu da çoxlu miqdarda uşaqların, gənc futbolçuların futbolla məşğul olmasına böyük imkanlar yaradır. Və bunun nəticəsidir ki, mən sizin hamınızı təbrik edirəm ki, artıq bizim U17 komandamız Qazaxıstanda böyük bir turnirin Qazaxıstan prezidentinin kubok uğrunda mübarizədə birinci yer tutduğu kuboku Bakıya gətirdi. Bu böyük bir nailiyyətdir bizim gənc futbolçularına. Bugün biz hər bir sahədə inkişaf etdiyimiz kimi artıq futbolda da inkişaf etməliyik və bu edirik və bu uşaqların, bu cavanların içərisində gələcəkdə mən inanıram ki, Respublikamın klublarında milli komandamızın oyuncuları yetişəcəkdir və Azərbaycan futbol şərəfini daha da yüksəldəcəkdir. Gənclər və İdman Naziri Azad Rəhimov Respublikamızın bütün bölgələrində müasir tələblərə cavab verən səviyyədə idman qurğularının istifadəyə verilməsini təqdirə layiq hal kimi qiymətləndirib. Möhtəşəm bir idman məktəbi açılıb. Həqiqətən biz bütün dünyaya hər gün təsdiq edirik ki, Azərbaycan idman ölkəsidir. Bu, ulu öndərimizin, milli liderimizin Heydər Əliyevin siyasətidir və bugünləri bu siyasəti bizim ölkə prezidenti, Milli Olimpiya Komitəsinin prezidenti cənab İlham Əliyev həyata keçirdir. İdmana, gənclərə, bütün sahədə olan böyük bir diqqət və dəstək belə bir gözəl obyektlərin, məktəblərin, olimpiya komplekslərin açılışına səbəb olur. Belə gözəl məktəbin açılışı ölkəmizin 20-ci müstəqilliyimizin il dönümü ilində açılır. Bunu sübut edir ki, biz həqiqətən düz yoldayıq və bizim
qabaqda böyük işlər gözləyir və biz həqiqətən inkişaf yolundayıq. Çıxışlar başa çatdıqdan sonra AFFA-nın prezidenti Rövnaq Abdullayev, veteran futbolçu, AFFA İcraiyyə Komitəsinin üzvü Əkbər Məmmədov, Azərbaycan Milli Komandasının baş məşqçisi Berti Fox və Təhsil Nazirinin müavini, İcraiyyə Komitəsinin üzvü Elmar Qasımov yeni idman bazasının meydançasında penalti zərbəsi vurublar. Sonra idman bazasına baxış keçirilib. AFFA-nın prezidenti Rövnaq Abdullayev, Təhsil Naziri Misir Mərdanov, Gənclər və İdman Naziri Azad Rəhimov qonaqlar kitabına ürək sözlərini yazıblar. Qeyd edək ki, Vətən Futbol Məktəbinin yeni bazasında eyni vaxtda 22 nəfər qala bilər. Bazada inşa olunmuş stadionun azarkeş tutumu 500 nəfərdir. Burada 6 paltar dəyişmə otağı, qazanxana, trenajor zalı və sauna inşa olunub. Uşaqların valideynləri üçün ayrıca kafe çayxananın fəaliyyət göstərdiyi bazada xüsusi mühafizə sistemi də quraşdırılıb. AFFA ilə təhsil naziri arasında belə proqramlar hər il olur və bu onlardan biridir. Biz AFFA bu stadionu, bu məktəbi inşa etdirmişik, bu məktəbi bütün avadanla təhsil etmişik və təhsil naziri birlikdə bunun işlətməsini bu məktəblərdə idman dərsində futbol dərsi keçmək və bu zonada olan uşaqların da burada məşğul olmasına hər bir şərait yaradılıbdır. Və bilirsiniz ki, futbolun inkişafı proqramına əsasən, prezidentimiz tərəfindən qəbul edilmiş proqrama əsasən, bir müddələrdən biri də uşaq futbolunun inkişafıdır və əsas müddələrdən biridir. Və biz bu işdə artıq böyük işlər görməyə başlamışıq. Elə deyim ki, U13, U14, U15, U17 liqalar yaratmışıq. Biz U16 qızlar arasında liqa yaranıb, indi yarışlar keçirilir. Təhsil Nazirliyinə birlikdə Gəncədə, Sumqayıtda, Qəbələdə regional futbol yarışları uşaqlar arasında, məktəblər arasında keçirilir. Uşaqlarımızın futbolla məşğul olmasına hər bir şərait yaradıq.